Və artıq Cəbrayılımızdan olan bir hərbçimiz var, Camal Qəmbərov. Bundan sonra o da bizi ailəsi ilə birlikdə elə Cəbrayıldan izləyəcək. Xəzərin birinci studiyasına Cəbrayıldan birbaşa bağlantı yaradacaq. Amma bugün siz görürsünüz bizim qəhrəmanımızın şəklini. Və Camal Qəmbərov bugün sosial şəbəkədə hər kəs ondan danışırdı. Çünki 7 yaşında çıxdığı Cəbrayıldakı kəndinə getmişdi, evini tapmışdı və evində 27 ildən sonra şəkil çəkib paylaşmışdı. Təbii ki, bu məcburi köçkün olan hər kəsə nəsib olacaq inşallah. Və biz onun qızı ilə telefon danışığına şahid olmuşuq, kameralarımıza lent almışıq. Gəlin birlikdə izləyək. Camal, necəsiz? Hər şey qaydasındadır, şükürlər olsun. Mən də sizi salamlayıram, bütün xalqımızı salamlayıram. Milletimiz, devletimiz var olsun. Her biri Cənab Ali Başkanlarının etrafına sıx birləşib. Ordumuza büyük destek var. İnşallah Qarabağın bütün işğal olmuş torpaqlarını azad edəcəyik. Bunu bir Azərbaycan Silahlı Qüvvələrinin zabiti olarak söz veririm sizlere. İnşallah bu çəkilişləri vatandaşlara da qeyd edəcəyik. İnşallah, inşallah. Xədicə de yanımızda da hazırda. Aha, kızımı da salamlayıram. Danır. Xədicə, danış ata səni işdir. Necəsən belə? Salam ata, necəsən? Yaxşıyam, sağ ol. Sən necəsən? Yaxşıyam. Keyfin nə qədər? Yaxşı. Həmişə yaxşı ol, möhkəm ol. Atan səni çox istəyir. Camal, sizi sağ salamat gözləyirik. Bütün torpaqlarımızı işğaldan azad edib. İnşallah gəlin növbəti çəkilişimizdə elə siz özünüz də iştirak edin. İnşallah, inşallah. Allah hərbiçilərimizi qorusun. Allah hamınızı qorusun. Sağ ol, sağ ol. Gedəndə sizə nə deyib getdi? Dedi ki, torpaqlarımızın bütün hamısını işğaldan azad eləyəcəyik. Gələcəm sonra yanınıza. Hə. Gözləyirsən. Hə, gözləyirəm. Yaş, bax, o fotonu harda gördün? İnstagramda görmüşdüm. Tanıdın ki, atandı. Hə. Yaşı, bax, bildin ki, o Cəbrayıldır, atanın kəndi, torpağı işğaldan azad olundu. Daha ermənilərin yox bizimdir. Sən də sevindin. Hə. Fotoda ata gülürdü. Gördüm, çox sevindim ki, doğma yerinə qovuşdu. Çox qovuşmaq istəyirdi. Ay, sənin göz yaşına xalan qurban olar. Quzum, bax, atan da qovuşdu, siz də qovuşdunuz, nənən, ailəniz. Hər kəs qovuşacaq torpağına. Mənim balaca balam, söz verirəm. Bax, mən Lalə xalan Xəzərdən sənə söz verir ki, səninlə birlikdə Cəbrayıla gedəcək və oradan bir çəkiliş edəcəyik. Yaxşı mı, mənim gül balam? Bəli, duyğulu anlar yaşadıq.